Qida Təhlükəsizliyi Agentliyi əməkdaşları Şəmkirdə Şadlıq Sarayında reyd keçirib. Məlum olub ki, fiziki şəxs Ramin Məhərəmova məxsus Şadlıq Sarayında karantin rejimi qaydaları kobud şəkildə pozulub. Belə ki, həmin Şadlıq evində müvafiq portaldan rəsmi qaydada qeydiyyatdan keçmədən kütləvi tədbir təşkil olunub. Pandemiya dövründə 150 nəfərlik şənlik mərasiminin keçirilməsinə icazə verildiyi halda həmin Şadlıq Sarayında 350 nəfər bir yerə toplaşıb, bir masa arxasında isə 12 nəfər əyləşib. Aşkarlanan qayda pozuntuları ilə bağlı müəssisənin rəhbərliyi inzibati məsuliyyətə cəlb olunub. Eyni zamanda ciddi qanun pozuntusuna yol verdiyinə görə həmin ictimai yaşam müəssisəsi ilə bağlı müvafiq tədbirlər görülməsi üçün aidiyyatı dövlət orqanlarına da məlumat verilib.